Braziliyanın Santos şəhərinin Vila Belmiro stadionunda futbol üzrə 3 qat dünya çempionu Pelé ilə vida mərasimi başa çatıb. Dəfin korteji anın mərasiminin keçirildiyi stadiondan uzaqlaşıb. Mərasimin sonunda Pelé'nin nəşi olan tabut alqış sədaları altında yanğın söndürən maşının damına qaldırılıb və Braziliya bayrağı ilə örtülüb. Dəfin korteji hərbi polis motosikletçilərinin fəxri müşayiəti ilə Santos küçələrindən, o cümlədən onun 100 yaşlı anasının hələ də yaşadığı evin yanından keçəcək. Bundan sonra Pelé onun özünün seçdiyi Ekumenika nekropolun ərazisində stadionun yaxınlığında yerləşən məqbərdə dəfn olunacaq. Məlumata görə bir gündə Pelé ilə vidalaşmağa 150 mindən çox insan gəlib. Stadiona bitişik küçələr mərhum futbolçunun xatirəsini yad etməyə gələn insanlarla dolu olub. Növbənin uzunluğu 2-3 kilometrə çatıb. İnsanlar 3 saatdan çox orada dayanıblar. Qeyd edək ki, 3 qat dünya çempionu Pelé ötən il dekabrın 29-unda 82 yaşında dünyasını dəyişib.